Salam, hər vaxtınız xeyirli olsun. Sizi də, tamaşaçıları da Tbilisi'dən salamlayırıq. Bugünləri Tbilisi'də 4-cü İpək yolu forumu öz işinə başlayıb. 3 günlük toplantıda Azərbaycanı Başnazir Əli Əsədovun başçılıq etdiyi nümayəndə heyəti təmsil edir. Forumun ilk günündə açılış nitqi ilə Gürcüstanın, Azərbaycanın, Ermənistanın, Montenegro'nun başnazirləri çıxış etdilər, fikirlərini bildirdilər. Qeyd edək ki, bu forum Cənubi Qafqaz regionu və Şərqi Avropa və digər uzaq coğrafiyada olan ölkələrin bir-biri ilə əlaqələri möhkəmləndirilməsi, yeni əməkdaşlıq əlaqələrinin, xüsusilə də ticarət əlaqələrinin genişləndirilməsi üçün əlaqəli mexanizmlərin araşdırılması, bu istiqamətdə layihələrin həyata keçirilməsi ilə bağlıdır. Gürcüstanın baş naziri İrakli Qaribaşvili çıxışında bir məqamı xüsusi vurğuladı. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmasını qeyd etdi. Bildirdi ki, bu sülhün bərqərar olması, belə bir müqavilənin imzalanması bütünlükdə regiona fayda gətirəcək və xüsusi olaraq da Azərbaycanın tarixi İpək yolu ilə bağlı həyata keçirdiyi layihələri, işləri qeyd etdir və onu qeyd etmək lazımdır ki, xüsusi tarixi İpək yolunun bərpasını ilk dəfə təşəbbüsü ilə Azərbaycan 90-cı illərdə Ulu Öndər Heydər Əliyev çıxış etmişdi və Azərbaycanda ilk dəstəkləyən ölkə Gürcüstan olmuşdu. Və İrakli Qaribaşvili Azərbaycanla Gürcüstanı və eyni zamanda Şərqi Avropa ölkələrinin də qoşulduğu Qara dənizin dibi ilə çəkilən elektrik enerjisinin Avropaya ötürülməsi layihəsini xüsusi qeyd etdi. Bu layihənin Azərbaycan üçün çox böyük əhəmiyyəti var. Çünki Azərbaycan birinci neftlə dünya bazarına çıxıb, qazla çıxıb, növbəti dəfə dəmir yolu xətti ilə dünya bazarına mühüm layihə həyata keçirib, indi isə Azərbaycan alternativ enerji mənbəyi ilə dünya bazarına çıxır və bu layihənin xüsusi əhəmiyyətini qeyd etdi. Növbəti çıxış Ermənistanın baş naziri Nikol Paşinyan etdi və ənənəvi olaraq o çıxışında əlaqələrin, kommunikasiyaların açılmasına ölkəsinin də razı olduğunu, hazır olduğunu bildirdi və bunun üçün də sülhü o da bildirdi ki, ölkəsi növbəti aylarda Azərbaycanla sülh müqaviləsinin imzalanmasına ümid edir və bununla bağlı bildirdi ki, ölkəsi bunu rəsmi şəkildə də bəyan edib. Ölkələrimiz bir-birlərinin ərazi bütövlüyünü dəstəkləyirlər və xüsusilə də 1991-ci il Almatı bəyanatını qeyd etdi. Azərbaycanın baş naziri çıxışında ölkəmizin son illər qazandığı mühüm nailiyyətləri qeyd etdi. Xüsusilə də dəniz ticarət limanını qeyd etdi. Bu istiqamətdə ölkəmiz hədəfləri olduqca böyükdür. Hətta yük daşıma qabiliyyətinin 15 milyon tondan 25 milyon tona çatdırılmasını vurğuladı. Qeyd etdi ki, Azərbaycan avtomobil yolları, nəqliyyat yolları, hava məkanı və eyni zamanda kommunikasiyaların qurulması istiqamətində tərəfdaş ölkələrlə çox mühüm addımlar atır və bunu vurğuladı. Və başnazir də bir mənalı şəkildə çıxışında bildirdi ki, Azərbaycan hər zaman bölgədə sülhün, təhlükəsizliyin, əminamanlığın tərəfdarı olub. Xüsusilə də 44 günlük vətən müharibəsindən sonra Azərbaycan bir mənalı şəkildə çıxışında bildirib ki, bəyan edib ki, biz sülhün tərəfdarıyıq və istənilən şəkildə bu layihələrin, kommunikasiyaların açılmasına, yeni əməkdaşlıq əlaqələrinin qurulmasına hazır olan ölkəyik. Və bunu xüsusilə də başnazir çıxışında bildirdi ki, ötən ay regionda keçirilən antiterror tədbirlərindən sonra da ölkəmiz bəyan edib və bu məsələ 10 noyabr bəyanatında da öz əksini tapıb. İndi bir qədər sonra, bax bu zalda panel müzakirələrə başlanılacaq. Azərbaycanın panel müzakirələrdə müxtəlif qurumlardan olan nazirlər, əlaqədar strukturların təmsilçiləri iştirak edəcəklər. Ölkəmizin qazandığı nailiyyətlərlə bağlı, imkanlarla bağlı, yeni layihələrlə bağlı öz fikirlərini bildirəcəklər və yeni təşəbbüslərimizi bir daha forum iştirakçılarının diqqətinə çatdıracaqlar. Bizdən hələlik bu qədər, növbəti buraxılışda. Ümumiyyətlə qeyd edim ki, bu forumun informasiya yükü, informasiya çəkisi olduqca zəngindir. Biz çalışacağıq ki, növbəti buraxılışlarda tamaşaçılara bu tədbir barədə, bu keçirilən panel müzakirələr barədə bir qədər ətraflı məlumatlar verək deyərək sözü mərkəzə, Bakıya buraxırıq.